Quş südü ən dadlı tortlardan biridir. Əvvəl bişmiş kremini hazırlayaq. Bir qazanda şəkər tozu, yumurta və onu çırpırıq, sonra da üzərinə yavaş-yavaş südü əlavə edirik. Qazın üzərində qatı olana qədər qarışdırırıq. Vanili də əlavə edib qarışdırıb qoyuruq soyumağa. Qorjları üçün qazanda yumurtanı, şəkər tozunu, südü, balı, sodanı sirkədə söndürüb əlavə edib qarışdırıb qoyuruq qazın üzərinə. Kütlə köpüklənəndə və açıq qəhvərəng alanda qırağı qoyub üzərinə un töküb qarışdırırıq. Xəmir yoğurub 6 hissəyə bölürük. Yayıb bir-bir sobada bişiririk. Qoyuruq soyumağa. Krem soyduqdan sonra əvvəl mikserdə yağı çırpırıq. Daha sonra bişmiş kremi qaşıq-qaşıq əlavə edib çırpırıq. Qorjları kremləyib lay-lay üst-üstə yığırıq. Üzərinə qlazur hazırlayırıq. Bir qabda şəkər tozu, süd, kakao qarışdırıb qazın üzərində şəkər tozu əriyənə qədər qarışdırırıq. Üzərinə kərə yağı da əlavə edib ilıq olana qədər qarışdırırıq. Sonra tortun üzərinə tökürük. 8 saat soyuducuda saxlayandan sonra nuş edə bilərsiniz.